97-98 illər Bakıda qumarxanaların demək olar ki, yüksək belə bir populyar olan bir vaxtları idi. Qumarxanalar iki cür var idi. Var idi kazinolar, məsələn Azərşans, Oskar, indi köynələr başa düşər nədən söhbət gedir. O yüksək eşalonlu adamlar üçün, pullular üçün, dəhşət pullular üçün. Bir də var idi qumarxanalar kasıblar üçün. O da ki, bu dəqiqə mən durduğum yerdə 28 may küçəsidir. Demək olar ki, bax bu başdan, o başa kimi bir neçə dənə qumarxana var idi burada. Bunların arasında da ən böyüklərindən biri qumarxana Krasny Vostok idi. Burada yəni qumar lato formasında idi. Bura cəmaət gəlirdi lato oynamağa. Bildiyimiz o köhnə latolardan. Amma ki ortada belə demək olar ki, ciddi pullar fırlanırdı. Onun sahibləri də burada milyonlar qırırdı. Yəni qumar bir xəstəlikdir. Özünüz bilirsiniz ki, yəni varlığını da yıxandı. Kasıbı da ki, heç vaxtı o yüksək vəzifəyə, yəni yüksək səviyyəyə çatdırıb varlı eləməyəcək. O sadəcə bir illüziyadır. Yəni cəmaət allanır, hesab edir ki, asan yolla gələcək, nəsə 5 manat qoyacaq, milyon qabaq düşəcək, bu da bunun həyatını dəyişəcək. Amma onu fikirləşmir ki, elə deyil. Sab o milyon qazansa da ya oradan, gəlib uzun da yenə də təzdən o pulu qoyacaq burada. Sözüm bunda yox. Günün bir günü mən, bir də mənim bir yaxın dostum, o zaman biz burada Dövlət Neft Akademiyasında oxuyurduq. Gəlmişik bax bura, cavan uşaqlar, cibimizdə 5-10 manat pul. Dedik, girək bir dənə biz də bir lato oynayaq da. Dedik, elədik. Girdik içəri. Başladıq oynamağa. O vaxtda da bu latoxanaların öz xüsusiyyətləri var idi. Məsələn, burada xüsusi çağıran adamlar var idi. O çağıran adamlar fərqlənirdilər. Hər kəsin özünə məxsus bir tembri var idi. Ses tembri, nə bilim, çağırmaq tərzi. Onların arasında məşhurlar var idi, yaxşı da pul qazanırdılar. Məsələn, birdi 54, özünü Levitana oxşadırdı, başa düşdünüz də. Yəni, girdik içəri, başladıq oynamağa. O vaxtda belə bir söhbət var idi. Məsələn, 3 dəfədən kim ki deyir gözləyir, amma ondan sonra çağıran 3 dəfədən, yəni disə, kimsə aparsa, ona xüsusi mükafat. Başa düşdünüz? Yəni, kassadan başqa, katyoldan başqa. Hələ, mən, bir də mənim dostum qısa bir zamanda, inandırım sizi, bir paçka şirvanla oradan çıxdı. Dostum əsirdi, davay deyib, daliş oynayaq. Amma mən dedim, yox, getməliyik. Gördüm, artıq cəmaat da bizə artıq əyri baxırlar ki, bunlara baxın. Cavan uşaqlardı, gəldilər, burada yarım saatin içində bir paçka şirvan qoydular, ciblərinə getdilər. Bax, belə xatirələr. Kimin xatirələri var bu qumarxanalarla bağlı, latoxanalarla bağlı? Buyurun, yazın. Yazın komentari bölməsində. Mən də çox bir məmnuniyyətlə onları oxuyaram. Bu qədər, sabahınız xeyir olsun. Qəlbdən qəlbə 28 may küçəsindən.